Salam məni əziz izləyən izləyicilərim. Hər birinizi salamlayıram. Bugün mən sizə çiyələklərimdən danışmaq istəyirəm. Çiyələklərimi göstərmək istəyirəm. Daha doğrusu, biz nə etməliyik ki, çiyələkdə daha yüksək, daha keyfiyyətli məhsul alaq. Bu çiyələkləri mən bu il əkmişəm. Yəni, təzədir bir neçə aydır əkmişəm. Artıq üzərində görürsünüz ki, meyvələri var. Onların meyvələrini də sizə göstərmək istəyirəm. Meyvələri var, hələ balacadılar, hələ tam yetişməyiblər, amma meyvələri var. Düzdür, mən bir neçə dəfə bu proseduru, bu biraz cılız meyvədir. Yəni, hər meyvə, sözsüz ki, dipçəkdə olanda hər meyvə canlı meyvə olmur, gözəl olmur, yəni hər meyvəsi yekə olmur. Amma yaxşı meyvələri də var, hətta çiçəkləri də var üzərində. Bu isə mənim keçən 1-2 il bundan əvvəl əkdiyim çiyələkdir. Burada sadəcə bir kökdür, daha doğrusu bir kökdən iki kök çıxıb. Bunun da meyvələri var burada. Baxın, balacadır bunun meyvələri. Fərqli növlərdir, bunun meyvələri daha balacadır. Yəni, biz nə etməliyik ki, bizim çiyələyimizin meyvələri daha iri, daha canlı, daha ləzzətli, daha keyfiyyətli olsun. Buna görə mütləq biz çiyələyimizi də budamalıyıq. Çiyələk də budanır mı? Bəli, çiyələk də budanır. Ən birinci başlamalıyıq biz bunun ən alt yarpaqlarından. Düzdür, mən artıq bu prosesi dediyim kimi eləmişəm bir neçə dəfə. Ən alt yarpaqlarını qopartmışam. Bunu mənim izləyicilərimdən biri də bir il təxminən bundan əvvəl mənə yazmışdı yorumlardakı çiyələyin alt yarpaqlarını qopardanda daha yaxşı inkişaf edir. Sağ olsun, var olsun, düzdür, kimliyini xatırlamıram. Mənim bundan əvvəl də çiyələyim olmuşdu, amma onlar çox illər bundan öncə idi. Sonra yenidən onları bəzi günəşdən olan xəstəliklər üzərində üzündən itirdim. O zaman o qədər də təcrübəm yox idi. Sonra yenidən bu çiyələkləri bu il əkdim. Daha doğrusu bunları bu il əkdim. Dediyim ki, bu balacaysa bir neçə ildir var. Bunlar üç dənə idi. Bunda biri yandı, ikisi qaldı. Deməli, ən alt yarpaqlardan başlayırıq onu budamağa. Necə? Buradan bir ikisindən göstərməyə çalışaram. Çünki mən ən alt yarpaqlarını artıq budamışam, qopartmışam ki, çiyələklərim canını gücünə versin. Çiçək açan müddətdə qopartmışam. Baxın, ən alt, ən dibdə çıxan hansı yarpaqlara, hansı ki, daha çox qaralırlar, daha çox saralırlar, quruyurlar. Daha çox yanırlar, yəni daha güçsüz, daha zəif olan yarpaqlardan başlayırıq birinci. Tutalım ki, baxın, burada belə bir ən altda olan yarpaq, baxın, bu yarpağı biz qopartmaq istəyirik. Daha yaxşı çəkmək üçün sizə göstərmək üçün. Deyək ki, biz bu yarpağı qopartmaq istəyirik. Baxın, bu yarpaq. Yarpaqlardan onu mən sizə yaxşı göstərə bilmirəm. Ən altda olan yarpaqdır. Biz bunu qopartmaq üçün qayçıdan istifadə etməyəcəyik və bunu buradan qopartmayacaq. Hansı ki, yarpağın yarısından qopartmayacaq. Niyə? Çünki o, bilirsiniz, çiyələk yerdədir, ağacda deyil. O torpağa toxunur, o islanır, nəm olur. Həmən qopartdığımız yerdən bizim çiyələyimiz, bizim yarpağımız mikrob tutacaq. Göbələk xəstəliyi tutacaq və yaxud başqa bilmədiyimiz başqa xəstəliklər tutacaq və həmən qopartdığımız yerdən çürüməyə başlayacaq. Çürüyüb bütün kolluğu zədələyəcək, bütün kolluğu yandıracaq, məhv eləyəcək. Ona görə biz nə edirik? Baxın, demək istədiyim odur ki, bu yarpağı yarıdan yox, tam kökündən qopardırıq. Yəni, birləşən yerindən demək istəyirdim ki, bunu buradan da qoparda bilərdim, olmaz. Buradan da qoparda bilərdim, olmaz. Ta ki, kökünə, gövdəyə birləşən yerindən buradan biz bu yarpağı qopardırıq.
Qopardın, qopardığınız yarpaqlarda qoyun qalsın, qurusun, quruyandan sonra torpağına qarışdıra bilərsiniz. Yaxşı bir gübrə əldə eləmiş olarsınız onunla. Və ən əsas budamalardan biri də bu çiyələyin bitən, baxın, bu uzun yanından çıxan bu uzun çubuqlar, yəni çubuq deyirəm mən bunu əslində, zoğlardır. Bu nə üçündür? Bu çiyələyin artırılmasıdır. Yəni çiyələk bu üsulla artır, torpaq üzərindən bu üsulla, yəni belə zoğlar vasitəsilə artır. Amma biz indi bu may ayındayıq. Çiyələyin çiçəklənmə, meyvə vermə zamanında bu zoğları biz qətiyyən saxlamamalıyıq üzərində. Çünki bu çiyələyin qidasını soğurub alır, bədənindəki, canındakı bütün qidanı alır. Ona görə biz çiyələyin indi artırılmasını yox, indi meyvəsinin yüksək olmasını istəyiriksə, bunları da mütləq kökündən almalıyıq. Bunlar biraz sərt olur, amma yenə də qırmalıyıq. Yəni dibdən qırmalıyıq, kəsməliyik və atmalıyıq. Bu mütləqdir. Dediyim kimi, bu çiyələyin canındakı vitaminləri alır. Hələ mənim kimi dibçəyi də yetişdirirsinizsə, o zaman daha çox. Çünki dibçəkdə bəlli bir miqdarda torpaqdan o qidasını alır. Alt yarpaqlarını təmizləməliyik və bunları artırmaq üçün olan zoğları da təmizləməliyik. Mütəmadi olaraq fikir verməliyik. Mütəmadi olaraq çiyələyin çürüyən, quruyan yarpaqları varsa onları təmizləməliyik. Aralarına baxmalıyıq, cücü, böcək varsa onlar üçün tədbirlər görməliyik. Mən arada görürəm bəzən, balaca da olsa. Ən yaxşı hal yüngül, onu meyvə zamanı dərmanlardan istifadə eləməyə çəkinirəm. Amma ola bilər ki, çox böcəklənmiş haldadırsa, mütləq artıq təmizləyici preparatlardan istifadə etməliyik. Amma yüngül varı, arada mən nə inirəm, yüngül varı. Sabunlu suyla yuyuram bütün bitkilərimi. Onu da sizinlə yaxın zamanda paylaşaram necə edirəm, hansı sabundan istifadə edirəm. Bugün çiyələyin keyfiyyətli şəkildə meyvəsinin keyfiyyətli olmasından danışmaq istəyirəm daha doğrusu. Həm də o alt yarpaqları, ən alt yarpaqları misal üçün bu. Düzdür, bunun üzərində meyvə yoxdur, yenə də qidasını üstə artıq inkişafa versin. Ən alt yarpaqlarını da qırandı, çələklər axı torpağa toxunur. Bəzən bunu meyvənin altına qoyuram ki, belə, yəni meyvələrin altına qoyursun, burada var artıq. Qoyuram ki, meyvə torpağa toxunub çürüməsin, meyvə torpaqdan çürüməsin. Torpağa deyəndə meyvə tez çürüyür. Və biz artırmaq üçün bu zoğları nə axır biz çiyələyimizi həm də artırmalıyıq bol olsun deyə. Bu zoğlarımızı nə zaman artıq saxlamalıyıq ki, çiyələy yeni şitirlər əldə edək. Avqust ayında, iyul ayının ortasından sonra avqust ayında yaranan, yetişən bu zoğları artıq biz meyvəmizin, şitilimizin, məhsulumuzun, çiyələyimizin artırılması üçün saxlayacaq. İnşallah Allah nəsib eləsin. O zaman da sağ salamat gəlsin, qismət olsa Allah nəsib eləsə, o zaman sizinlə yeni video hazırlayıb sizinlə paylaşaram. Bugünlük bu qədər, qısa, bir balaca uzun olsa da, qısa tam olmasa da fikirlərimi çatdırmağa çalışdım sizlərə. Təşəkkür edirəm məni izlədiyiniz üçün. Sağ olun.